Həbatın Sır Diqqət Mərkəzində sizi Ramiz İdrisoğlu salamlayır. Bugün ölkəmizdə əhalinin sosial təminatının yaxşılaşdırılması daimi diqqət mərkəzindədir və görülən işlərlə bərabər gələcəkdə mövcud vəziyyətin daha da yaxşılaşdırılması ön plandadır. Həmçinin xüsusi olaraq işsizlik probleminin tam həlli məsələsi də məqsəd olaraq qarşıya qoyulub. Bugün elə müsahibim Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidmətinin rəisi Fuad Musayevlə məhz bu mövzuda danışacaq. Axşamınız xeyir olsun Fuad müəllim. Axşamınız xeyir. Və ilk elə 2018-ci ilə başlayaq. Əhalinin sosial təminatının yaxşılaşdırılması üçün bu il hansı işlər görüldü? Necə xarakteriz edərsiniz? Bir daha salam. 2018-ci il Nazirliyimiz tərəfindən bir çox işlərin görüldüyü, bir çox islahatların həyata keçirildiyi il kimi xarakterizə edilməlidir. 2018-ci il ərzində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən əhalinin sosial müdafiəsinin məşğulluğunun təmin edilməsi, sosial rifah halının yaxşılaşdırılması istiqamətində bir çox proqramlar həyata keçirilmişdir. Ölkə rəhbəri Cənab İlham Əliyevin tapşırıqlarının, müvafiq sərəncamlarının icrası istiqamətində davamlı, ardıcıl addımlar həyata atılmışdır, ardıcıl olaraq proseslər həyata keçirilmişdir. Burada mən ilk növbədə DOST agentliyinin və DOST mərkəzlərinin yaradılmasını qeyd etmək istəyərdim. Bu istiqamətdə ölkə rəhbərinin müvafiq tapşırığından və birinci xanım, Mervan xanımın müvafiq təşəbbüsündən irəli gələn bu mərkəzlərin yaradılması, bu sahədə qabaqcıl təcrübələrin vahid pənzərədən şəffaf, effektiv şəkildə tətbiq edilməsi baxımından çox önəmli və tarixi deyərdim ki, bir islahat olacaqdır və artıq ilk mərkəzin yaradılması istiqamətində işlər yekunlaşmaq üzrədir. Əminəm ki, növbəti ilin əvvəlində bunun biz hər birimiz şahidi olacaq. Nazirliyimizin digər qurumları, digər istiqamətlərində də sözsüz ki, çox ciddi proseslər, çox ciddi addımlar həyata keçirilmişdir. Burada şəhid ailələrinin, məcburi köçünlərin mənzil təminatının yaxşılaşılması istiqamətində həyata keçirilən addımlar, pensiya təminatının yaxşılaşdırılması və avtomatlaşdırılması istiqamətində addımlar, əhalinin məşğulluğu istiqamətində həyata keçirilən proseslər, çox uğurla qarşılanan cəmiyyətimiz tərəfindən, ölkə rəhbərinin təşəbbüsündən sözsüz ki, yenə də həyata keçirilən özünə məşğulluq proqramının nəticələrini mən qeyd etmək istəyərdim və artıq ünvanlı sosial yardım proqram çərçivəsində həyata keçirilən addımlar və son ölkə rəhbərinin son qərarı ilə də yenə də ünvanlı sosial dövlət sosial yardımı alan ailələrin bir dəfəlik ödənişlərlə belə deyək, təmin edilməsi, bayram münasibətlə təmin edilməsi ilə istiqamətində proseslər. Yəni bu və bu qəbildən olan bir çox addımlar mən nəzər salsaq görərək ki, 2018-ci il Nazirliyimizin belə deyək, tarixində çox önəmli və yadda qalan bir ildir və mən əminəm ki, də cəmiyyətimizlə bunu belə xarakterizə edir. Və xüsusi olaraq bir xüsusi həssas təbəqəmiz var da, şəhid ailələridir, bu qaçqın və məcburi köçkün ailələridir ki, onlar üçün də müxtəlif işlər görülür. Bu baxımdan 2018-ci ildə hansı işlər görülür? 2018-ci il geridə qalan dövrlər də eyni qaydada bu qeyd etdiyiniz həssas təbəqədən biz artıq nazirlik daxilində sosial müdafiəyə xüsusi ehtiyacı olan qrup adı altında qeyd etdiyimiz, siz sadaladığınız məcburi köçkünlər, şəhid ailələr və bu qəbildən də olan digər həssas qruplarımız, əllərimiz, gənclərimiz, hansı ki artıq dövlətin xüsusi himayəsindədirlər və bu istiqamətdə də ixtisaslı, spesifik proqramlar həyata keçirməkdədir. 2018-ci ildə də bu işlər daha da geniş çərçivədə həyata keçirilməyə davam etdirilmişdir. Mən məşğulluq istiqaməti olaraq məsəl üçün qeyd edə bilərəm ki, bu il 7000-dən çox şəxs, vətəndaşımız özünə məşğulluq proqramına cəlb edilmişdir və özünə məşğulluq proqramı çərçivəsində cəlb edilən həmin vətəndaşlardan 1255-i məcburi köçkün ailələrindən olan insanlardır. Mindən çox vətəndaşımız əlillik olan vətəndaşlarımızdır. Nazirliyin digər istiqamətlərində bayaq qeyd edilən mənzil təminatının yaxşılaşdırılması istiqamətində 600-dən çox
ailənin mənzillərlə təmin olması və bu istiqamətdə ölkə rəhbərinin xüsusən də həssas yanaşması əminəm ki, cəmiyyətimiz yenə də belə deyək də çox müsbət qarşıladı. Çox gəlmişkən, yaxın günlərdə Abşeronda yaşayış kompleksi açıldı. Sözü gedən təbəqə üçün elə ötən gündə Sumqayıtda. Bəli, bəli. Bu günlərdə ki açılışlar eyni ilə də ölkə rəhbərinin ehtiyat fondundan ayrılan vəsaitlər hesabına həm nazirliyə birbaşa, həm ehtiyat fonddan ayrılan vəsaitlər hesabına 600-dən çox vətəndaşa bizim nazirliyin xətti ilə mənzillərin verilməsi bu istiqamətdə atılan addımlardan belə deyək də biridir. Digər istiqamətimiz məşğulluq xidməti orqanları tərəfindən həyata keçirilən istər işlə təminat istiqamətində olsun, məsləhət xidmətləri olsun, biz peşə hazırlıq kursları olsun. Yəni, hər tərəfli Nazirliyin Tibbi Sosial Ekspert Komissiyası tərəfindən həyata keçirilən xidmətlərimiz, yəni Nazirliyin bütün xidmətləri çərçivəsində sosial müdafiəyə xüsusi ehtiyacı olan təbəqənin daim diqqət mərkəzində saxlanmasını biz günbəgün şahid oluruq və sözsüz də ki, bu ölkə rəhbərinin birbaşa diqqətinin nəticəsidir ki, biz də çalışırıq o, belə deyək, o tapşırıqların öhdəsindən layiqincə gələk. Aydındır. Fuad müəllim, ümumiyyətlə son illərdə işsizlik səviyyəsinin aşağı düşərək 5% olduğu qeyd olunmuş statistikada. Baxın, hazırda məşğulluğun təmin olunması üçün hansı işlər görülür? Və bir də Nazirlik tərəfindən 2019-2030-cu illər üçün Azərbaycan Respublikası Məşğulluq Strategiyası üzrə də 2019-2025-ci illər üçün bir tədbirlər planı hazırlanır. Hansı tədbirlərdən söhbət gedir? Məşğulluq sahəsi bildiyimiz kimi artıq tək Azərbaycanda yox, bütün istər qonşu ölkələrdə, istər dünyada bu günün aktual mövzusudur. Dünyada gedən proseslərdən, istər texnoloji, istər təhsil sahəsində, digər sahədə gedən proseslərdən daim məşğulluq istənilən cəmiyyətin aktual mövzusudur. Eynilə də bizim nazirliyi, bizim cəmiyyətdə də bu mövzu çox bir aktual xarakter daşıyır. Nazirliyimiz tərəfindən müxtəlif səpkili işlər həyata keçirilməkdədir. Qeyd edim ki, bu il ərzində 120 minə yaxın vətəndaşımız məşğulluq xidməti orqanlarına müraciət etmişlər. İstər məsləhət xidmətləri baxımından, istər işlə təmin olma baxımından. İl ərzində 52 minə yaxın, daha dəqiq desəm 51.774 vətəndaşımız xidmətin müvafiq göndərişləri ilə işlə təmin olmuşlar. 2800-dən çox vətəndaşımız peşə hazırlıq kurslarına cəlb olunmuşlar. 1022 vətəndaşımız ictimai işlərə cəlb olmuşlar. Eyni zamanda mən qeyd etməliyəm ki, ölkə rəhbərinin sosial məsuliyyətli, sosial məsuliyyətdən ileri gələrək bunun bölgüsü, sosial məsuliyyətin bölgüsü çərçivəsində işə götürənlərlə məşğulluq xidməti orqanları nazirliyimiz arasında həyata keçirilən birgə fəaliyyətinin əsası olaraq ölkə ərazisində 30 minə yaxın vakant iş yerləri yaradılmışdır. Burada dövlət müəssisələri, yerli icra hakimiyyətləri orqanlarına birgə əməkdaşlıq çərçivəsində və bu il artıq 22 min vətəndaş geridə qalan dövr ərzində həmən sosial məsuliyyətin bölgüsü çərçivəsində işlə təmin olunmuşlar və növbəti ildə də sözsüz bu proqram davam edəcəkdir. Qaldı ki, sizin sualınızın ikinci hissəsində məşğulluq strategiyasından bağlı. Bu sözün əsli mənsə çox geniş və əhatəli bir sənəddir və qarşımıza çox pilləli addımlar qoyur və burada Nazirliyin bu istiqamətdir, əhalinin məşğulluğun təmin edilməsi istiqamətdir, atdığı addımların genişləndirilməsi, əhatəsinin və effektivliyinin artırılması hədəfləri qoyur. Burada nələrdən söhbət gedir? İlk növbədə məşğulluq sisteminin effektivliyinin, əhalinin məşğulluğun təmin edilməsi sisteminin effektivliyinin artırılmasından söhbət gedir. Burada özlü məşğulluğun əhatəsinin artırılması, effektivliyinin artırılması da nəticələrin ölçülə bilən səviyyəyə gətirilməsidir. Qeyd edim ki, ölkə ərazisində Nazirliyin tabiçində olan 3 peşə tədris mərkəzi fəaliyyət göstərməkdədir hal-hazırda Bakı, Göyçay və Naxçıvanda və bu
şəbəkənin əhatə dairəsinin genişləndirilməyindən söhbət gedir. Artıq biz növbəti ildə yeni iki mərkəzin, ölkə ərazisində yeni iki mərkəzin açılması barəsində artıq hazırlıq işlərimizi demək olar ki, belə deyək, yekunlaşdırmaq üzrəyik və bu, buradan irəli gələrək vətəndaşların ixtisasının artırılması, yeni vərdişlərə yiyələnməsi istiqamətində biz daha əhatəli peşə hazırlığı kursları təşkil etməyə planlayırıq. Eyni zamanda ictimai işlərin xidmət tərəfindən yerli strukturlarla bir yerdə təşkil ictimai işlərin əhatə dairəsinin genişləndirilməyi və bu tipli layihələrin daha səmərəli hala gətirilməyi istiqamətində addımlar atmaq nəzərə tutulur və bu yeni sözsüz ki, qarşıda gələn dövrdə məşğulluq haqqında qanun artıq bu ilin hamısında ölkə rəhbəri tərəfindən imzalanmış, qüvvəyə minmiş qanunun çərçivəsində nəzər tutmuş bütün alətlərin əhalinin məşğulluğun təmin edilməsi, onların rifah halının yaxşılaşdırılması, onların layiqli əməklə təmin olunması, iş yerlə təmin olunması istiqamətində xidmətin və nazirliyin sözü ki, yenə də istifadəsində olan bütün alətlərin səmərəli istifadəsi, elektron, şəffaf, məsafədən istifadə edilməsi istiqamətində bir çox addımlar nəzərdə tutulub və əminəm ki, də 2019-cu ildən artıq başlayaraq müvafiq strategiyanın belə deyək, nəzərdə tutulmuş hədəflərin icrasını biz şahid olacaq. Ümumiyyətlə, yaradılan baxın, daimi iş yerlərinin sayı qənaətbəxş sayılə bilərmi? Yəni, statistikaya görə ölkənin əmək bazarına hər il 100 min iş yeri daxil olur, deyir. Tamam, o zaman bazara daxil olan işlərin sayı ilə, işçilərin daha doğrusu sayı ilə, iş yerləri arasındakı balans necə tənzimlənir? Mən bu istiqamətdə bir neçə istiqamətli bizim nazirlik tərəfindən addımlar atılmaqdadır və sözsüz ki də nazirliyimizdən də əlavə hər birimiz bir vətəndaş kimi ilk növbədə qeyd edeyim ki, cəmiyyətimizdə ölkə iqtisadiyyatında gedən proseslərin hər birimiz şahidiyik və ölkə iqtisadiyyatının çox uğurlu nəticələr əldə etdiyini görürük. Elə son dövrdə də Doing Business jurnalının çərçivəsində ölkədəki biznes mühitinin, biznesin hansı istiqamətdə inkişaf etdiyi istiqamətdə nəticələrimizin tanınması bizi sevindirir. Nazirliyimiz tərəfindən və xidmət tərəfindən bu istiqamətlərdə müxtəlif addımlar atılmaqdadır. İlk növbədə qeyd edeyim ki, bu tarazlığın ölçülməsi və bazardakı tələb-təklif arasındakı istər nəticələrin uyğunlaşdırılması, öyrənilməsi istiqamətində Nazirlik tərəfindən artıq Milli Observatoriyanın yaradılması istiqamətində addımlar atılıb və bu proses yekunlaşmaq üzrədir və növbət ildə Milli Observatoriyanın yaradılması əmək bazarındakı proseslərin izlənilməsi, yaxından izlənilməsində bizə çox yardımcı olacaqdır və biz eyni zamanda da əmək bazarında apardığımız sorğular, işə götürənlərlə apardığımız sıx ünsiyyət, dərmi masalar, bu il ərzində yüzlərlə belə dərmi masalar həyata keçirilib. Əmək bazarında tarazlığın yaradılması və öyrənilməsi istiqamətində bizə geniş imkanlar açır. Ümumiyyətlə, hər hansı bir yarmarkalar keçirilir yəqin ki? Bəli, bəli. Bunu görürüm media vasitəsindən. Bəli, çox biz istər işə götürənlərlə vətəndaşlarımızın, işsiz və şaxtaranların sıx ünsiyyətinin təşkil edilməsi istiqamətində müxtəlif səfkili layihələr, tədbirlər keçirməkdə. İl ərzində ölkənin 58 rayonunda əmək yarmarkaları həyata keçirilmişdir, əmək təşkil edilmişdir və burada minlərlə, daha dəqiq desəm, 2000-dən artıq işə götürənlərin iştirakı təmin edilmişdir. Eyni zamanda 8-dən 8 təhsil, ali təhsil müəssisəsində karyerada ilk addım proqramı çərçivəsində gənclərin əmək bazarına inteqrasiya edilməsi istiqamətində əmək yarmarkası həyata keçirilmişdir. Bu tipli tədbirlər çərçivəsində biz işə götürənlərlə iş axtaran və işsiz vətəndaşlarımızın sıx ünsiyyətini və həmin vətəndaşların əmək bazarına inteqrasiyası və əmək bazarının tələblərini öyrənilməsi istiqamətində biz addımlar atmaqlayıq. Eyni zamanda mən qeyd edim ki, bizim
artıq icrasına başladığımız kariyera mərkəzləri, İqtisad Universitetində, Sumqayıt şəhərində artıq fəaliyyətə başlayan kariyera mərkəzlərimiz vasitəsilə gənclərin əmək bazarına inteqrasiyası, biz sadə dildə desək, yüngül vərdişlərin onların özlərini təqdim etmə, işə götürənlərlə işləmə, qrup şəklində işləmə və digər bacarıqların onlara yenidən təlim edilməsi istiqamətində kariyera mərkəzləri yaratmışıq və bu da bu proqramımız da növbəti ildən sözü gəncləndirəcək və əminəm ki də əmək bazarında işə götürənlərlə işsiz və şaxtaranların bir-birini tapması və onların bir-birinin tələblərinə uyğun gəlməsi istiqamətində Dövlət Məşğulluq Xidməti tərəfindən, Nazirliyimiz tərəfindən həyata keçirilən addımlar bu tür layihələr genişləndiriləcək. Fuad müəllim, ümumiyyətlə bu işlə bağlı müraciətlər isə hansı formada aparılır sizdə? Tam yazılımdırmı, ya elektron formada da artıq müraciətlər olur? Hal-hazırda Nazirliyimizin yanında olan Dövlət Məşğulluq Xidməti tərəfindən həyata keçirilən bu xidmətlər hal-hazırda yazılı və məşğulluq mərkəzlərinə birbaşa müraciət formasında həyata keçirilir. Amma artıq mediada da artıq məsəsləndirilən məşğulluq alt sisteminin yaradılması və fəaliyyətə başlaması üçün yekun mərhələləri biz keçməkdəyik. Artıq 150 minə yaxın işsiz və iş axtaran vətəndaşın qeydiyyatları artıq elektron sistemə işlənilib və bizim növbəti aydan başlayaraq artıq məşğulluq alt sisteminin tam avtomatik məsafədən vətəndaşların belə deyək, istifadəsinə verilməsi, o sistemin imkanlarını məsafədən istifadə etmək imkanları artıq tanınacaqdır. Bu vasitə ilə biz istənilən vətəndaşa evindən oturaraq məşğulluq xidməti orqanlarına müraciət edib, istər işini dəyişmək, istər yeni iş axtarmaq istiqamətində, işsiz vətəndaşlarımıza söz işlə təmin olunmaq istiqamətində müraciətlər etmək imkanı tanıdacaq. Sözsüz ki, vətəndaşlarımız müəyyən hallarda onların istədikləri, onların bilik bacarına uyğun olmayan belə deyək, işlərlə iş təklifləri aldığı təqdirdə bizim digər artıq həmin vətəndaşlarımızın əmək bazarına inteqrasiya etdirilməsi, digər bizim aktiv məşğulluq tədbirlərimizdən istifadə edə biləcəklər. Bayaq qeyd etdiyim peşə hazırlığı kurslarımız, özlə məşğulluq proqramlarımız, peşə məsləhətlərimiz və bu qəbildən olan digər layihələrimiz, aktiv məşğulluq tədbirlərimiz vətəndaşlarımızın işlə təmin edilməsi, onların istədiyi işlə təmin olma istiqamətində Aynindim. Köməkçi olacaqdır. Fuad müəllim, vaxtımıza çox az qalıb bir məsələ aydınlaşdırmaq istərdim. Məşğulluq xidməti ilə bağlı deyək ki, tam olaraq istifadəyə veriləcək elektron portalımız deyək buna. Burada həmin qurumlarla da əməkdaşlıq nəzərdə tutulubmu şəffaflığı tam qorumaq üçün? İlk növbədə qeyd edim ki, məşğulluq alt sistemi artıq Nazirliyimizin yaratdığı artıq son etaplarının keçdiyi sosial reyestrin tərkib hissəsinə çevriləcəkdir. Bu reyestrdən istənilən vətəndaşımız istifadə edə biləcəkdir. Bu reyestr Nazirliyin yanında olan bütün xidmətlərin vahid pəncərəsinə çevriləcəkdir və məşğulluq alt sistemi də həmin reyestrin sosial reyestrin tərkibində olacaqdır. Bu sistem vasitəsilə vətəndaşlarımız istər məşğulluq xidmətlərindən, istər digər nazirliyin təklif etdiyi digər xidmətlərdən məsafədən istifadə edə biləcəkdir. Bu həm pensiya vətəndaşlarımızın pensiya kapitalının, formalaşan pensiya kapitalının yoxlanması, digər sosial xidmətlərdən istifadə etmək üçün çox şəffaf bir effektiv sistem olacaqdır və eyni zamanda da məşğulluq sisteminin də səmərəliliyinin artırılmasına çox ciddi kömək edəcəkdir. Əminəm ki, növbəti ildən vətəndaşlarımız sistemdən istifadə etməklə bu sistemin, bu platformanın nə dərəcədə səmərəli, effektiv olduğunu şahid olacaqlar. İnanılır ki, işə düzələnlərin sayı daha da çox olacaq. Mütləq, mütləq. Və nəzərə alsaq ki, gələn üçün dövlət büdcəsində dövlət başçısı təsdiqləyib, sosial təminatla bağlı elə iş özünü məşğulluqla bağlı proqramı da kifayət qədər vəsait artırılıb. Təşəkkür edirik sizə Fuad müəllim və bir daha qeyd edirəm ki, bugün müsahibim Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidmətinin rəisi Fuad Musayev idi. Biz bərabər əhalinin sosial təminatının yaxşılaşdırılmasından bağlı görülmüş işlər, görüləcək işlərdən, eləcə də həmçinin özü məşğulluq proqramından danışdıq.
Dövlət siyasətimizin də elə əsas məqsədi odur ki, günbəgün əhalinin rifah halı yaxşılaşdırılsın, onlara daha rahat şərait qurulsun. Mövzunu diqqət mərkəzinə Ramiz İdrisoğlu gətirdi. Bu illik proqramımızdan sizə çatdıracaqlarımız. Bu qədər və növbəti ildə də hər kəs üçün hər şeyin ən yaxşısının olmasını arzu edərək sizdən ayrılırıq. Yeni iliniz mübarək, bayramınız mübarək. Görüşmək ümidi ilə.